Mən 2 il əvvəl bu ailədə dünyaya gəldim. Amma uşaqlıq eləmək əvəzinə, əksinə, böyük işlər mənə daha maraqlı gəldi. Elə ilk günümdən çalışdım, işlədim, işlətdim, öyrəndim, öyrətdim, dağlar, dərələr aşdım, yoruldum. Amma ailəmin sevinci mənə güc verdi. Birlikdə güclü olmağı bacardıq, çalışdıq, qazandıq, tanındıq, keyfiyyəti yüksətdik. Ailə üzvlərimizin sayı get-gedə artır. Qarşıda uzun yolum var. Amma bilirəm ki, ailəmlə birgə hər şeyi bacaracağım. Çünki birlikdə çox güclüyük.